Salam, hər vaxtınız xeyirli olsun istək tamaşaçılar. Sağlıq olsunun bu həftəki buraxılışı da efirdədir. Ekranlara yaxın əyləşin və diqqətiniz bizdə olsun. Endokrin mərkəz endokronoloji xəstəliklərin düzgün müayinə və müalicə aparıldığı ünvandır. Sağlamlığınızı peşəkarlara etibar edin. Sizin səhətinizin keşiyində duran həkimlər ən müasir tələblərə cavab verən aparatlarla diaqnoz qoyub xəstəliyi müalicə edir. Odur ki, endokrin mərkəzini seçin. Bugün xüsusilə gənc xanımlarımızda qalxanvari vəzin xəstəlikləri barəsində. Nəyə görə gənc xanımlar vurğuladıq? Çünki hamilə olmaq, dünyaya övlad gətirmək, bir övlad sahibi olmaq hər bir qadının arzusudur. Çoxları bu arzularına həyatlarının sonuna qədər çata bilmirlər. Nəyə görə? Mariflənmənin azalmağı məqsədi ilə, bir sıra xəstəliklərin olmağı məqsədi ilə, bu xəstəliklərə düzgün yanaşmamağın səbəbindən və yaxud düzgün müalicə aparmamağın səbəbindən. Hamilələrdə zob niyə yaranır? Və yaxud əvvəlcədən zobu olan insan hamilə qala bilərmi? Dünyaya sağlam övlad gətirə bilərmi? Bax, bu məsələlərə aydınlıq gətirmək üçün mövzu seçdik. Düşünürəm ki, ətraflı da bu mövzu ətrafında danışacaq. Təbii ki, söhbətimizin daha təbii keçməsi üçün studiyamıza qonaq dəvət etmişik və böyük məmnuniyyətlə studiyamızın qonağını sizə təqdim etmək istəyirəm. Bugünkü qonağımız Endokrin Mərkəzin həkim endokrinoloqu Cəmilova Venera xanımdır. Venera xanım, studiyamıza xoş gəlmisiniz. Sağ olun, doktor. Düzdür, bizim mərkəz olaraq ən çox diqqətə çatdırdığımız mövzuların geniş bir qismi şəkərli diabet və qalxanvari vəzin xəstəliklərinə aid edilib. Amma hər bir verilişdə biz çalışırıq ki, o patologiyanı daha qabarıq şəkildə xalqımıza çatdıraq. Buna nail ola bilmirik, çünki imkan məhdudiyyətindən. Bugün də seçdik ki, heç vaxt toxunmadığımız, daha doğrusu səhti toxunduğumuz hamilə qalmaq istəyən qadınlarda, ümumiyyətlə hamiləliklərdə zob, hamiləlik və zob mövzusunu seçdik. Bəli, sonsuzluğa, ümumiyyətlə hamiləliyi baş tutmadan öncə sonsuzluğa səbəb olurmu və yaxud hamiləlik tutandan sonra bu zob hamiləliyi pozurmu və yaxud dünyaya gələn uşaqda zob olacaqmı? Baxın, bu həqiqətən geniş bir, aktual bir mövzudur. Hamiləlikdə niyə zob artır? Niyə zob daha çox müşahidə edilir? Nəyə görə yoxlanılmalıdır? Bax, bu barədə nə deyə bilərsiniz? Çox sağ olun, doktor, dəvətinizə görə. Mən də sizi və tamaşaçıları salamlayıram. Çox düzgün vurguladınız ki, hamiləlik özü bir normal, hamiləlik zamanı normal fizioloji endokrin proseslər, yəni pozğunluqlar yaranır. Fizioloji proseslər baş verir. Hormonal bir prosesdir. Xüsusilə də hamiləlik zamanı qadında baş verən hormonal dəyişikliklər nəticəsində qalxana bənzər vəzdə bir sıra hormonal dəyişikliklər baş verir. İstənilən yaşda, xüsusən də qadınlarda, reproduktiv yaşda, yəni nəsil artırma yaşında kişilərə nisbətən qadınlarda qalxana bənzər vəz xəstəliklərinə daha çox rast gəlir. 5-10 dəfə qadınlarda qalxana bənzər vəz xəstəlikləri kişilərə nisbətən çox rast gəlir. Hamiləlikdə baş verən fizioloji proseslər nəticəsində, yəni insan xorionik qonadotropin deyirik, hamiləliyin ilk 3 trimestrində artışın nəticəsində bunlar TSH-la eyni quruluşa malikdirlər. Ona görə insan xorionik qonadotropini artır. Bu da TSH-a, yəni qalxana bənzər vəzin hipofizdən stimulyasiya edən hormon. Bu sanki qalxana bənzər vəzə bir siqnal verir və qalxana bənzər vəz orqanizmdəki yoddan hormonlar sintez edir. T4, T3 dediyimiz hormonlar. Xorionik qonadotropin artır. İstər-istəməz bununla yanaşı estrogenlərdə artış baş verdiyinə görə bu birbaşa qalxana bənzər vəz hormonlarına təsir göstərir. Buna görə hamiləliyin ilk trimestrində normal olaraq TSH, yəni tiroid stimulə edən hormon aşağı olur. Bunun nəticəsində də T4 hormonlarında artış olur. Həmçinin bu ona görə baş verir ki, ilk trimestrdə dölün, yəni gələcək uşağın özü qalxana bənzər vəz hormonları sintez etmir. Təsir, əks təsir prinsipinə əsasən qalxana bənzər vəz hormonları
ifrazı artmalıdır ki, uşaq qalxan bənzər vəz hormonları sintez etmir, anadan aldığı hormonların nəticəsində inkişaf edir. İlk trimestrdə biz TSH-ı 2.5-dən aşağı tutmalıyıq. Yəni ki, uşağın normal inkişaf etməsi üçün. Əlbəttə, birinci trimestr çox vacibdir, çünki uşağın sinir sistemi ilk trimestrdə qurulur. Ona görə qalxan bənzər vəz hormonal çatışmazlığı olduğu zaman uşaqda sinir gələcəkdə kritinizm əqli cəhətdən uşaqlarda inkişafdan geri qalma ola bilər. Venera xanım, baxın, qeyd edirsiniz ki, sinir sisteminin inkişafı üçün hormonlar mütləqdir. Amma mən bilən, burada yodun da böyük rolu var. Bəli. Bax, bu barədə nə deyə bilərsiniz? Bayaq da qeyd elədim ki, qalxan bənzər vəz orqanizmdəki yoddan hormonları sintez edir. Ona görə yod mütləq vacibdir. Çünki yod çatışmamazlığı olduğu zaman əlbəttə hormonal çatışmazlıq olacaq. Çünki yod olmadığına görə qalxan bənzər vəz lazımi qədər hormonlar sintez edə bilməyəcək. Ona görə araşdırmalar da göstərir ki, yəni endemik olaraq yod çatışmamazlığı, suyunda, torpağında yod çatışmamazlığı olan qadınlarda doğulan uşaqların normal yod suyunda, torpağında yodu olan qadınlardan doğulan uşaqlara nisbətən əqlicə, intellektual səviyyələri aşağıdır. Ona görə də Azərbaycanda ilk dəfə olaraq bizim klinikamızda CD-də yod analizi yoxlanılır ki, bu da ehtiyacı olmayan analara, əgər yod normal səviyyədədirsə CD-də, artıq yod vermək də düzgün deyil. Çünki bildiyimiz kimi qalxana bənzər vəz bütün xəstəliklər yod çatışmamazlığından yox. Elə autoimmun proseslər var ki, indi birazdan söhbətimizdə qayıdacaq bunlara. Qalxana bənzər vəzin autoimmun xəstəlikləri vardır ki, onlarda yod artıqlığı olur. Əksinə biz yodu çox verdiyimiz zaman bu hamilə qadının vəziyyətini pisləşdirə bilər. Böyrəkdə filtrasiya sürəti artır. Bu da CD ilə yodun daha çox atılmasına səbəb olur. Ona görə də kifayət qədər yod qəbul etmədikdə hamilə qadın bir CD ilə də daha çox yod atıldığı zaman bu ehtiyat yod depolarında çatışmamazlıq olur. Biz müayinə edirik. Əgər CD-də yod 250 mikroqramdan aşağıdırsa, biz artıq bunu çatışmamazlıq hesab edirik. 200-250 mikroqramdan aşağıdırsa biz çatışmamazlıq hesab edirik və xanıma biz yod preparatları təyin etməliyik ki, hormonlar qaydasında olsun. Çox insanlar təbii vasitələrdən daha çox istifadə etmək istəyirlər. Fikirləşir ki, mən dərman atmayayım, amma hansı təbii məhsullardan çox qidalanım ki, onun tərkibində yod var. Bax, bunu sadalayaq zəhmət olmasa. Bəli, tərkibində yod olan ərzaqları biz feyxuadı, xurmadı, qozdu. Bunların tərkibində yod çoxdur. Yodlaşdırılmış duzlardan istifadə etməyə məsləhət görərdik. Almanın tumunda, feyxuada, xurmada, karalyokda, dəniz məhsullarında, dəniz məhsulları da yodla zəngin qidalar sayılır. Bunlardan istifadə etməyə məsləhət görərdik. Hamı deyir ki, elə onsuz da mən magazindən gedirəm, yodlaşdırılmış duz alıram, ondan istifadə edirəm. Amma burada onun istifadə qaydasında unutduğumuz bir məqam var ki, o artıq yodlu yox, yodsuz duza çevrilir. Bax, bu barədə istəyirəm. Yemək pişirdiyimiz, məsləhətdir ki, çiğ şəkildə qəbul elədiyimiz, məsələn, salatlarda, gündəlik bişməmiş məhsullarda duzu belə tökə bilərik. Yemək bişməmişdən əvvəl duz tökdüyümüz zaman yeməyə, yemək qaynayanda yod uçur. Ona görə məsləhətdir ki, qazanın altını söndürəndən sonra, yeməyi bişirəndən sonra duzu tökək ki, istifadə edərkən ki, yəni yod uçmasın. Venera xanım, baxın, hamiləliyin ilk 3 ayında uşaqda orqanlar əmələ gəlir, sinir sistemi formalaşır və bunun üçün qalxanvari vəzin hormonlarına da eyni zamanda yoda da ehtiyacımız var. Bəs nəyə görə xanımlarımızı narahat edir? Mənim heç zobum yox idi, qalxanvari vəzin böyüməmişdi, amma hamiləlikdə mənim qalxanvari vəzin böyüməyə başladı. Bax, bunun səbəbi nədir? Aydındır ki, yod çatışmamazlığı varsa əgər, həmçinin qalxan bənzər vəzin hormonal çatışmamazlığı da varsa, bu qalxan bənzər vəz kompensator olaraq özünü böyütməyə başlayır ki, biz buna diffuz zob deyirik ki, hormonal disbalansı aradan qaldırsın. Ona görə də hamiləlikdə yod çatışmazlığı, hormonal çatışmazlıqlar birlikdə olduğu zaman və yaxud da ola bilər ki, hormonal çatışmazlıq yoxdur, yod çatışmazlığı var. Kompensator olaraq qalxan bənzər vəz böyüyə bilər. Buna diffuz zob deyirik. Bunu da əslində o dərəcədə də təhlükəli deyil. Hamiləlik başa çatdıqdan sonra vəz özü balacalaşa bilər. Hormonal çatmamazlığın nə kimi mənfi təsirləri var dölə və yaxud anaya?
İlk olarak onu vurgulayayım ki biz normada sağlam kadınlarda biz TSH'ın yukarı normalarını 1-4 arası götürürük. Lakin hamile kadınlarda her trimester için TSH'ın değerleri farklıdır. Bu birinci, ikinci trimester 2.5'den aşağı, üçüncü trimesterde 3'den aşağı olmalıdır. Bu yani organizmin hamile kadında qalxan bənzər vəz hormonlarına tələbatın artması ilə əlaqədardır. Bu da mütləq olaraq hamiləliyin normal başa çatması üçün erkən doğuşların, vaxtından əvvəl düşüklərin, hamiləlik ağırlaşmalarının qarşısını almaq üçün və xüsusilə də uşağın normal əqli fiziki cəhətdən inkişafı üçün mütləq olaraq vacibdir. Çünki əgər hamilə qadında qalxan bənzər vəz hormonal çatmazlığı varsa, bu uşaqda eşitmədə, danışmada pozunluqlara qədər gətirib çıxarda bilər. Bəzi xanımlarımız var, həkimə getmək istəmirlər və yaxud telefonla özlər problemlərini həll eləmək istəyirlər. Gedir, hansı bir laboratoriyada analiz verir və cavab çıxır, tutalım 3.5, hamiləliyin ilk 2 aydır, məsələn 3 aydır. Baxır ki, norma çərçivəsindədir və heç fikirləşir, normaldır, heç həkimə də getməyim. Amma qeyd edirsiniz ki, 4-ə qədər normadır, amma hamilələrdə bu maksimal 2.5 nəzərə alınmalıdır. Hətta 3 olmağı belə çatmamazlıq deməkdir. O sidikdə yodu bu yaxı vurguladınız ki, məsələn, normal adamlarda 150 mg olmalıdır, amma hamilələrdə belə 250-dən azlıq deməkdir. Təbii ki, bu halda nə olmalıdır? Xəstə və yaxud hamilə qadın istər yod preparatı, istər hormonal preparat qəbul etməlidir. Amma nə qədər qəbul etməlidir, bunu artıq nə qonşu deyə bilməz, nə qohum-əqrəbə deyə bilməz, bunu yalnız həkim müəyyən edir. Çox insanlar bu tibbi maariflənmənin zəif olmağı səbəbindən hormonal preparat qəbul etməkdən qorxurlar. Fikirləşirlər ki, hormonal qəbul eləyəcəm, ömrü boyu ondan asılı olacam, uşaq olandan sonra da olacam, bu uşağa nə cür təsir eləyəcək, hamilə qadına nə cür təsir eləyəcək. Bu cür qaranlıq suallar daim bu hamilə qadınların beynində devr edir. Bax, buna nə açıqlama gətirə bilərsiniz? Biri var qalxan bənzər vəz hormonal çatışmazlığı ilk olaraq hamiləlik vaxt aşkarlanır. Əlbəttə, bu hamiləlikdə, ilk olaraq hamiləlikdə aşkarlanan hormonal çatışmazlıqla hamiləlikdən əvvəl ola bilər qadınlarda hipotiroz olsun, hormonal çatışmazlıq və yaxud da ki, qalxan bənzər vəz cərrahi əməliyyatı keçirmiş qadınlarda bunların müalicəsi bir-birindən fərqlənir. İlk olaraq bunlara aydınlıq gətirmək istəyərdim. Əlbəttə, cərrahi əməliyyat keçirmiş qadında və yaxud da ki, hamiləlikdən əvvəl hormonal çatışmazlığı olan qadında onların dərmanı olan tələbatı fərqlidir. Onlar hamiləlikdə aşkarlanan hipotiroz zamanı qəbul etdikləri dərmandan 2 dəfə çox hormonal preparatlar qəbul edə bilərlər. Dozanı 2 dəfə çox qəbul edə bilərlər. Buna görə də biz həftəlik olan günlük dərmana olan tələbatın 30% qədər dərmanın dozasını qaldırmalıyıq. Lakin hormonal müalicə alan hamilə qadın mütləq olaraq 4-6 həftədən bir həkimin kontrol müayinəsinə gəlməlidir. Doza dəyişikliyi olmalıdır. Çox vaxt biz gündəlik təcrübəmizdə rast gəlirik, qadın müraciət edir hamiləlikdə, biz ona dərman dozası təyin edirik. Əgər ilk dəfə aşkarlanıbsa, aşağı dozada dərman preparatı çəkiyə uyğun, hamiləliyin trimesterinə uyğun dərman təyin edirik və mütləq olaraq həkim vurguluyuruq ki, 4 həftə sonra, yəni uşaq doğulana kimi ayda bir dəfə mütləq kontrol müayinəyə gəlməz. Və hər dəfə xəstə hamilə müraciət edən zaman bizə deyir ki, doktor, siz keçən dəfə başqa dozada yazdınız, bu dəfə başqa dozada yazdınız, bu nə ilə əlaqədardır? İndi buna açıqlıq gətirmək istəyirəm ki, bu hamiləlikdə bayaq vurguladım, estrogenlər səviyyəsində dalğalanmalar olur, ona görə də bu TSH-a təsir göstərir, dərman dozasına əlbəttə təsir göstərməlidir, fəsillə, çəkiylə, hamiləliyin trimesterinə uyğun və yaxud da ola bilər hamiləlikdə ən çox xəstələr qəbul edirlər dəmir preparatları, kalsi preparatları, ola bilər hormonal preparatla bunu eyni vaxtda qəbul etsinlər, bu da dərman dozasına tələbatı artıra bilər. Ona görə də hamilə mütləq hər ay həkim qəbuluna gəlməlidir. Bax, elə bunu yeri gəlmişkən, mən xüsusi vurgulamaq istəyirəm, bizi izləyir tamaşaçılarımız. Endokrin mərkəzdə hamilələrə nəzarət qrupu var. Necə ki, hər bir hamilə qadın hər hansı bir ginekologun yanında qeydiyyatdadır. Hər ay uçota gedir və yaxud 2 aydan bir uçota gedir. Təbii ki, ginekolog ona uyğun
müayinələr istəyir, lazım olan müalicə tədbirləri görür. Məhz endokrin mərkəzin endokrinoloqu sizin ginekoloqunuzun harada olmağından asılı olmayaraq, əgər siz bir ana kimi övladınızın gələcəkdə sağlamlığı və yaxud sizin hamiləlik periodunu rahat keçirməyi düşündürürsə, paralel olaraq endokrin mərkəzin endokrinoloqlarına müraciət edib orada qeydiyyata düşə bilərsiniz. Və əgər sizdə hər hansı bir endokrinoloji problem varsa və sizə dərman təyin olunur və sizin ginekoloqunuza göndərilir ki, siz həmin ginekoloqun yenə də qeydiyyatında davam etdirə biləsiniz. Bütün il boyu həmişə hamilələrə, bütün müayinələrə, istər həkim müayinəsi olsun, istər instrumental laborator müayinəsi olsun, hamilə qadınlara hər zaman endirim var endokrin mərkəzdə. Və söhbətimizin bu yerinə çatmışkən, hörmətli tamaşaçılar, üzr istəyirəm Venera xanım, söhbətimizə kiçik ara vermək məcburiyyətindəyik. Çünki sırada reklam fasiləmiz var. Reklamlarımızı izləyək, sonra söhbətimizi davam etdirək. Venera xanım, bax, mövzuda hamiləlik zob qoyduğuna görə, mövzunu belə seçdiyimizə görə, ilk olaraq hamiləlik vaxtı zoblar, qalxanvari vəz böyür və s. bu barədə danışdıq. Hamiləlikdən qabaq, baxın, uşaq dünyaya gəlib, gənc bir xanımdır, gənc bir qızdır, anasında zobu var, nənəsində zobu var, atasında zobu var və s. ilaxıra. Gələcəkdə hamiləlik arzulayır hər bir ailə quran qadın kimi və həqiqətən, məsələn, mən də bir cərrah kimi ona da vurğulamaq istəyirəm. Xəstələrimiz gəlir, ailə qurmamış bir xanımdır, qalxanvari vəzində cərrahi patologiya var. Ya xərçəngə şübhə var, ya müalicəyə tabi olmayan zəhərli zob var və məsləhət görürük ona, tutalım ki, sizin ən doğru yolunuz cərrahi əməliyyatdır. Hamı bundan çəkinir ki, axı mən hələ ailə qurmamışam, mənim gələcəkdə uşaq dünyaya gətirməyə mənə problem yaradacaqmı, yaratmayacaqmı? Xanımlar ailə qurmamışdan qabaq hansı testlərdən keçməlidirlər, necə hazırlaşmalıdırlar hamiləliyə və hamiləlik başlayandan sonra hansı etaplardan keçməlidirlər? İlk öncə mən vurğulayım, hansı qadınlar risk qrupuna girir, yəni hansı qadınlar mütləq olaraq yoxlanmalıdır. Düzdür, biz deyirik, vurğuluyuruq ki, hamiləlik planlayan, planlaşdıran və yaxud da hamiləliyin ilk trimestrində mütləq hamiləlik bilən kimi qalxan bənzər vəz hormonal müayinəsinə xəstələr keçməlidir. Ancaq hansı qadınlar risk qrupuna girir, bu çox önəmlidir. Yəni, ailəsində qalxan bənzər vəz hormonal xəstəlikləri olanlar, endemik zonalarda yaşayanlar, artıq çəkisi olanlar, vaxtından əvvəl, yəni əvvəlki hamiləliklərində düşük təhlükəsi, inkişafdan qalan hamiləliyi olan qadınlar mütləq olaraq qalxan bənzər vəz hormonlarına görə müayinədən keçməlidirlər hamiləlik planlaşdırmamışdan əvvəl. Bu, ac qarına qanda qalxan bənzər vəzin hormonlarının analizidir. TSH, FT4 və qalxan bənzər vəz antikorlarını, yəni autoimmün prosesləri göstərən qalxan bənzər vəz hormonlarının müayinəsi mütləq olmalıdır. Bu antikorlar Hashimoto tiroiditinin yəni göstəricisidir. Çox vaxtı bu autoimmün proses olan qadınlar olaraq gələcəkdə hamiləlik planlaşdırırlarsa mütləq nəzarətdə olmalıdırlar. Çünki qanda qalxan bənzər vəz antikorlarının pozitivliyi olan qadınlar ola bilər ki, hamiləlikdə qalxan bənzər vəz hormonlarının hormonal çatışmazlığı olsun. Yəni TSH yüksəlsin. Bu da yenə çox təhlükəlidir. Bu qadınlar mütləq olaraq hamiləlik planlaşdırmamışdan əvvəl qalxan bənzər vəz hormonlarının müayinəsi və qalxan bənzər vəzin ultrasəs müayinəsindən keçməlidirlər. Venera xanım, mən istərdim indi hamiləlik vaxtı daha çox qalxana bənzər vəzin hansı xəstəlikləri rast gəlinir. Çünki zob deyəndə insanlar bunu ya düyünlü zob kimi bilir, ya zəhərli zob kimi bilir, ya Hashimoto xəstəliyi kimi bilir, ya qalxanvari vəzin xərçəngləri kimi bilir. Hərə bu qalxanvari vəzin xəstəliklərini bir cür başa düşür, çünki bunun növləri fərqlidir. Hamiləlik devrində, təbii ki, o deyirik, difuz böyüyür, kompensator olaraq bədən böyür, amma bu kompensator böyümə orada bir düyünün dəmələ gəlməyinə səbəb ola bilər və yaxud zobun zəhərli zoba keçməyinə də səbəb ola bilər, bu düyünün xərçəngə keçməsinə də səbəb olar və yaxud düyünlü zobdan hamilə qalmış qadında bilirik ki, dünya ədəbiyyatı da yazır ki, düyünün xərçəngə keçmə riski daha sürətlidir və tutalım, xanım ehtiyat eləyib və yaxud gözdən qaçırıb, bir düyünlü zobla ailə qurub, hamilə qalıb və hamiləlik devrində o düyün xərçəngə keçib. Bu halda nə etməlidir?
Qalxana bənzər vəzin hormonal çatışmazlığı dedikdə bu aşkar hipotiroz və yaxud da subklinik ola bilər. Yəni ki, heç bir xəstədə heç bir şikayət verməyə bilər. Biz əgər hamilə qadında müayinə zamanı hipotiroza xas əlamətlər, yəni halsızlıq, yorğunluq, çəkinin məsələn hamiləlikdən uyğun çəkidən daha çox almasına rast gəliriksə, qanda hormonal müayinə nəticəsində TSH ondan çox dusa bu qalxana bənzər vəzin hamiləlik zamanı hormonal çatışmazlığı diaqnozunu qoya bilərik buna əsasən. Mütləq olaraq da hormonal müalicəyə keçmək lazımdır. Bu çox vaxt hamiləlikdə hipotiroz Hashimoto tiroiditi fonunda olur. Yəni qalxana bənzər vəzin autoimmun xəstəliklərin nəticəsində ola bilər. Lakin hamiləlikdə hipotiroz yoxdursa, hamiləlikdən əvvəl də hipotiroz yoxdursa, antikor pozitivliyi varsa, bu qadınlar mütləq olaraq hamiləlikdən sonra hamiləlik başa çatdıqdan 4-6 həftə sonra mütləq endokrinoloqa müraciət etməlidir. Çünki bu qadınların antikor pozitivliyi olan qadınların hamiləlikdən sonra 10-15%-ində, hətta 20%-ində deyərdim ki, qalxana bənzər vəzin hormonal çatışmazlığını biz praktikamızda təsadüf edirik, təcrübələrimizdə təsadüf edirik. Ona görə antikor pozitivliyi varsa, yəni antitepo, antiteqə yüksəkliyi hər ikisi və yaxud onlardan birinin yüksəkliyi varsa, hamiləlikdə hormonal müalicə almırsa xəstə, yəni hormonal dəyişiklik yoxdursa, hamiləlikdən əvvəl də hormonal müalicə almırsa, hamiləlikdən sonra mütləq olaraq həkimə müraciət etməlidir. Yəni hamiləlikdən sonra hipotiroz ola bilər. 4-6 həftə sonra həkimə müraciət etməlidir. Çox vaxt antikor pozitivliyi olanda da biz əgər hamiləlikdən əvvəl hormonal müalicə almırsa xəstə, mütləq olaraq hamiləlik bilinən kimi də xəstəyə deyirik ki, hamiləlik aşkarlanan kimi həkimə müraciət olunmalıdır. Bu qadınlar hamiləliyin 24 həftəsinə kimi hər ay nəzarətdə olmalıdır. O vaxt hormonal dəyişiklik yoxdursa 24 həftədən sonra, yəni 2 aydan bir həkimə müraciət etməlidir. Hashimoto tiroiditi zamanı çox zaman vəzin özündə, yəni strukturunda bərkimə ola bilir. Çox vaxt həkimlər bunu düyünlərdə dəyişiklik salırlar. Çünki vəz özü böyüyür. Bu normal haldır. Və yaxud da ki, vəzdə düyünlü dəyişikliklər ola bilər, xırda düyünlər ola bilər, millimetrik, 1 santimetrdən balaca düyünlər ola bilər. Bunlar yalançı düyünlərdir. Hətta bir dəfə müayinə nəticəsində bu düyünlər görsənə bilər, təkrar müayinədən sonra bu düyünlər görsənməyə bilər. Bunlar yəni hamilələri qorxutmasın, bunlar təhlükəli deyil, bunlar xərçəngə keçmir, bunlar yalançı düyünlərdir. Bunlar bir dəfə UZİ-də görsənib, bir dəfə görsənməyə bilər. Bunlar yəni yalançı, hipoxagen sahələrdir bunlar. Əslində düyün də deyil, həqiqi düyünlər deyil. Bunlar hipoxagen sahələrdir. Və xəstələr də ona görə biraz təşxis alır. Bəli, deyir ki, mən düyünlər vardı, heç bir müalicə almadım. Növbəti ultrasəs müayinəsində dedilər ki, artıq səndə düyünlər qalmayıb. Yoxdur, hə. Bu necə ola bilər? Düyünlər məndə yoxa çıxdı mı? Ya necə ola bilər ki, bir dəfə görsənər, bir dəfə görsəm? Yəni bunlar həqiqi düyünlər deyil. Autoimmün tiroiditlərdə bunlar bu struktur dəyişiklikləri normaldır. Bir çox xanımlar hamiləliyin ilk aylarında gəlirlər, TSH basqılıdır və doktor buna görə müalicə lazımdır. Bu normaldır. Bu əslində normaldır. Yəni hamiləliyin ilk trimestrində TSH-ın bayaq sadaladığım o normal fizioloji proseslərlə əlaqədar olaraq, yəni hamiləlikdə normal olan hormonal dəyişikliklərlə əlaqədar estrogen yüksəkliyinə, xorionik gonadotropin yüksəkliyinə əlaqədar olaraq TSH basqın, yəni aşağı göstərə bilər. Bu normadır. Bu heç bir müalicə tələb etmir. Çox vaxt biz hamiləliyin toksikozu ilə zəhərli zobu qarışıq salırıq. Çünki hamiləliyin özünün əlamətləri, yəni tərləmələr, əsəbilik, oyanıqlıq, qusmalar üst-üstə düşür. Yəni zobun, zəhərli zobun əlamətləri ilə üst-üstə düşür. Lakin bunu mütləq olaraq həkim düzgün ayırd etməyi bacarmalıdır və bu da yenə bu toksikoz da normaldır. Əslində bu keçib gedəcək. Yəni hamiləliyin vaxtı uzandıqca bu keçib gedir. Bunu ayırd etmək üçün əgər hormonlarda da bir dəyişikliklər varsa, hamiləlik toksikozu ilə zəhərli zobu, hipertirozu ayırd etmək üçün biz normada hamilə olmayan qadınlarda sintigrafiya müayinəsindən keçirdirik. Lakin hamiləlik zamanı sintigrafiya müayinəsi əks göstərişdir. Ona görə biz qanda TSH reseptor antikorun
analiz etməklə, müayinə etməklə bu diaqnozu dəqiqləşdirə bilərik. Yəni burada həqiqi zəhərli zobdur, yoxsa hamiləlik toksikozudur və yaxud da autoimmun prosesdir. Zəhərli zob aşkarlanıbsa, əgər toksikoz varsa, yəni TSH çox aşağıdır, qalxan bənzər vəz hormonları qanda müayinə etdiyimiz zaman çox yüksəkdirsə, 2-3 dəfə yüksəkdirsə, xəstədə ürək döyüntü, yəni qalxan bənzər vəzin zəhərli zobun bütün şikayətləri xəstədə varsa, biz müalicəyə başlamalıyıq. Bu müalicə seçimi olaraq antitiroid dərmanlar, yəni qalxan bənzər vəz hormonlarının blokə edici dərmanlardan istifadə edirik. Lakin hamiləlik yoxdursa, normal xəstələrdə biz hamiləlik olmayan xəstələrdə biz tirazol, metimazol qrupu olan dərmanlardan istifadə edirik. Lakin hamiləlikdə bunlar əks göstərişdir. Çünki plasent ciftdən keçərək dölə təsir göstərə bilir, teratogen təsir göstərə bilir. Biz propitsil qrupu preparatlardan istifadə etməliyik. Lakin onu vurğulayım, zəhərli zob müalicəsi alan xəstə də mütləq olaraq endokrinoloqun nəzarətində olmalıdır. Hər ay. Çünki biz dərman preparatlarının dozasını artıq seçəriksə əgər, bu plasentadan dölə təsir etməklə uşaq gələcək uşaqda, yəni doğulandan sonra uşaqda gipotiroza gətirib çıxarda bilər. Anadan gəlmə gipotiroza. Bu da çox təhlükəli bir haldır. Onu vurğulayım. Yəni uşaqda çox ciddi fəsadlara gətirib çıxarda bilər. Əqli, fiziki cəhətdən inkişaf geriliyinə qədər gətirib çıxarda bilər. Ona görə propitsil təyin edirik. Gündə sutqalıq doza xəstəyə uyğun olmalıdır. Hamiləliyin trimestrinə uyğun olmalıdır. Hər ay xəstə nəzarətdə olmalıdır. Yəni TSH iftə 4 analizlərini verməlidir. Doza dəyişikliyi olunmalıdır. Həmçinin qanda da bəzi göstəricilərə mütləq olaraq biz baxırıq. Yəni hamilə qadın nəzarətdə olmalıdır. Lakin radioaktiv yodla müalicə, hansı ki biz hamiləlik yoxdursa aparırıq, hamiləlik olmasa aparırıq, yəni əməliyyata əks göstərişi olan insanlarda radioaktiv yodla müalicə bu hamiləlikdə, hətta hamiləlik planlaşdıran qadınlarda belə əks göstərişdir. Cərrahi müalicə, yəni əgər dərman müalicəsinə tabi olmursa, xəstənin vəziyyəti getdikcə pisləşirsə, birinci trimestrdə yox, ikinci trimestrdə, yəni hamiləliyin ortasında cərrahi əməliyyat əks göstəriş deyil. Lakin profesional cərrahlar tərəfindən bu aparılmalıdır, çünki cərrahi əməliyyatın risklidir. Uşağa həm dölə, həm anaya riskli təsirləri vardır. Və həqiqətən, məsələn, onlarla xəstələrimiz var ki, hamilə vaxtı zəhərli zobdan əməliyyat eləmişəm. Hələ xərçənglərə toxunmayacaq, çünki həqiqətən zəhərli zobdan əməliyyat eləmişik. Və bir cərrah kimi öz fikrimi də bildirmək istəyirəm. Xəstələr qorxurlar ki, doktor, mənə indi operasiya eləyəcəksə, o uşağa təsiri varmı? Əlbəttə təsiri var, amma qeyd etdiyiniz professional cərrah eləyəndə qısa müddət ərzində bu əməliyyatı qutarırsan, xəstəyə minimum travma verirsən və şükür Allah, hələ bir dəfə də olmayıb ki, məsələn, hamiləlik vaxtı əməliyyat eləyək, o açılışla nəticələnsin və yaxud xəstə uşaq dünyaya gəlsin, hamısı da şükür Allah, sağ-salamat uşaqlardır. Təbii ki, burada seçim, müalicənin düzgün seçimi, əməliyyat blokunun düzgün seçimi, briqadanın düzgün seçimi, hətta anesteziya vaxtı vurulan dərman preparatlarının seçimi böyük əhəmiyyət daşıyır. Çünki biz biri var, normal bir xanıma əməliyyat edirsən, amma biz iki nəfərə əməliyyat edirik və düşünməliyik ki, bu dərmanlar vasitəsilə, ananın cift vasitəsilə qidalanır və həmin ciftlə ananın yediyi bütün qidalar da gedir, bədəninə vurduğu bütün dərman preparatlar da xəstənin, ananın qəbul edədiyi dərman preparatları belə cift vasitəsilə övlada keçir. Ona görə elə dərman preparatları seçilməlidir ki, maksimum ciftdən az bir keçsin, keçməmək mümkündür, az səviyyədə keçsin və keçəndə də onun təsiri istər anaya, istər övlada elə də bir minimum olsun. Təbii ki, maksimum tam 100%-də effekt əldə etmək mümkün deyil, amma çalışıq maksimum, maksimal effekt əldə edək. Və hamiləlikdən sonra da, yəni cərrahi əməliyyat keçirmiş xəstələr, mən mütləq, bax, təqidlə deyirəm, mütləq nəzarətdə olmalıdır. Hətta hamilə planlaşdıranda belə TSH qaydasında olmalıdır ki, sonra normal hamiləlik başa çata bilsin. Məsələn, o qeyd etdiyiniz kimi toksiki adenoma varsa,
tutalım, mən bir cərrah kimi müalicəyə tabi olmayayım. Biz əməliyyatda yalnız o düyünün, o zəhər ifraz eləyəməli, loru dildə deyəcək, düyünün götürülməsi ilə kifayətlənir əməliyyatda. Bu xəstələrin çoxu əməliyyatdan sonra heç dərman preparatı qəbul də eləmir. Çünki əsas işləyən ocağı biz aradan götürmüşük. Amma yox, Bajedov xəstəliyi əmələ gəlirsə, bu xəstəliyin yenidən əmələ gəlməməsindən ötürü qalxanvari vəz tam götürülməlidir. Tam götürüldüyü halda isə yenə də mütləq dərman preparatları qəbul eləməlidir, istər hamiləlik dövründə, istər hamiləlikdən sonra. Və çox yaxşı olar ki, dünyaya gələn uşaq da ilk o 5 gündə qalxanvari vəzən hormonal testlərində müayinədən keçsin. Hamiləlikdə düyünlər. Düyün yaranıbsa və yaxud hamiləlikdən qabaq bu düyünlər varsa, ümumiyyətlə, bu düyünlərin hansı nə cür olduqda bu xanımlar risk qrupuna girir? Və bu xanımlar daha çox nəyə diqqət etməlidir və hansı müayinə və müalicə tədbirləri aparılmalıdır? Söhbətimizin əvvəlində qeyd etdim ki, qalxan bənzər vəz xəstəlikləri iki qrupa bölünür. Biri funksional dəyişiklikləri, yəni hormonal dəyişikliklər, bir də var struktur dəyişikliklər. Bu struktur dəyişikliklərə düyünləri aid edirik. Düyünlər də tərkibinə görə kistoz düyünlər, toxuma tərkibli bərk düyünlər, kalsinatlı düyünlər, bir də toksik düyünlər ola bilər. Hamiləlik zamanı qalxanbənzər vəzində olan düyünlər hamiləliyin əvvəlində var olubsa, əgər hamiləlikdən əvvəl olubsa bu düyünlər, hamiləlik zamanı bu düyünlər böyüyə bilər. Lakin bu düyünlər 1 santimetrdən böyükdürsə, 1 santimetrlə 3 santimetr arasındadırsa bu düyünlər hamilə qadınlarda və bir də düyünün mütləq ultra səs müayinəsindən keçirilən zaman düyünlər dəyərləndirilməlidir. Əgər bu düyünlərdə kalsinatlar varsa və yaxud da düyün hipoxigendirsə, halosu yoxdursa, kənarları nahamardırsa və düyünün uzunluğu ölçüsü, eninin ölçüsündən böyükdürsə, bu qadınlar, bu qadınlarda olan bu düyünlər riskli düyünlərdir. Yəni keçmə təhlükəsi olan düyünlərdir. Ona görə bu sadaladığım əlamətlərdən ikisindən çoxu varsa, yəni hamiləlik zamanı biopsiyadan qorxmaq lazım deyil. Yəni bax, bunlar təhlükəli bir qorxurlar. Bəli. Adi insanlar belə biopsiyadan qorxurlar ki, ay bu iynə birdən yaxşını pisə keçirdər və s. Həqiqətən gündəlik qarşılaşdığımız bir problemdir. Hamilə qadınlar xüsusilə qorxurlar. Özləri də qorxmasa, valideynləri çox qorxurlar və təkid edirlər ki, nə inirsən elə biopsiya eləmə. Biopsiya nəticəsindən asılı olaraq, əgər biz həkim qərar verməlidir ki, bu düyün əgər böyümə, biopsiyanın nəticəsi tutaq ki, təhlükəli bir düyün gəlirsə, follikulyar neoplazma və yaxud da papilyar karsinoma gəlirsə, biz əməliyyata tələsmirik. Axırıncı ayda, trimestrdədirsə əgər, doğuş başa çatdıqdan sonra əməliyyat etmək olar. Yox, biopsiyanın nəticəsi daha təhlükəli patohistologiya verirsə, təcili olaraq birinci trimestrdən sonra əməliyyat olunmalıdır. Həqiqətən bundan da qorxmaq lazım deyil. Əgər orada hər hansı bir xərçəng varsa və siz hamiləliyin bəlli bir 3 ayını, 6 ayını keçmişsinizsə, artıq o uşağı tələf etdirmək belə günahdır, təbii ki. Və bu halda əməliyyata gedə bilərsiniz rahatlıqla. Yəni o xərçəng ocağı ortadan götürülür, aradan götürülür. Təbii ki, bundan sonra dərman preparatı qəbul edəcəksiniz. Və bundan sonra həm siz, həm uşağınız mütləq mütəmadi olaraq həkim nəzarətindən keçməlisiniz. Bir də doktor, onu qeyd edim ki, xəstə müayinəyə gəldiyi zaman bir dənə əllə qalxan bənzər vəzi müayinə etməklə kifayətlənmək istəyir ki, doktor, bir dənə mənim boynumda qalxan, bax gör mənim zobum var ya yox. Lakin onu qeyd edim ki, tək qalxan bənzər vəzi əllə palpasiya etdiyimiz zaman tiroid vəzinin biz 1-7% halda dünlü dəyişikliklər var ya yox, onu bilə bilirik əllə müayinə olunan zaman. Çünki elə düyünlər var ki, 1-7% düyünlər əllə müayinə olur. Yəni altda yatan elə düyünlər ola bilər ki, biz onu əllə müayinə edə bilmərik. Ona görə xəstə əgər həkimə müraciət edib qalxan bənzər vəz müayinə etdirmək istəyirsə, mütləq ac qarına qalxan bənzər vəz hormonları müayinə olunmalıdır. Bu onun funksiyasını göstərir. Yəni ikisi orada hormonal dəyişiklik var ya yox onu, ikisi autoimmun xəstəlik var ya yox onu. Bir də ultra səs müayinəsindən keçməlidir ki, baxaq görə burada struktur dəyişikliyi, düyünlü dəyişikliklər var ya yox. O deyir, binanın bünövrəsi sağlam olmalıdır ki, onun üstündə nə qədər istəsən mərtəbə ilə bina tikə biləsən. Övlad da elədir, hamiləlik planlaşdıranda, hamiləlik dövründə bu problemə sağlam yanaşmalısınız ki, gələcəkdə dünyaya gələn uşaq
sağlam olsun. Venera xanım, çox yaxşı ki fikrimiz elə burada bölündü. Çünki elə sırada da reklam fasiləmiz var. Reklamlarımızı izləyək, sonra söhbətimiz davam etdirək. Bax, mövzu əsnasında hamiləlikdə yaranan problemlər və yaxud hamiləliyə hazırlanan xəstələrdə problemlə danışdıq. Amma elə bir xanımlar var ki, uzun illərdə ailə həyatı qurublar, lakin hamilə qalmırlar. Yəni, sonsuzdurlar. Bu sonsuzluğa da səbəb qalxanvari vəz xəstəlikləri, yəni gizli, göz altında qalan qalxanvari vəz xəstəlikləri ola bilərmi? Bəli, sonsuzluğun yaranma səbəblərindən biri də qalxana bənzər vəz xəstəlikləridir. Düzdür, qalxana bənzər vəzin normadan çox işləməsi, yəni hipertiroz, zəhərli zob, bazidov xəstəliyi dediyimiz bu sonsuzluğa səbəb olmur. Düzdür, aybaşı pozğunluqlarına səbəb ola bilər, yəni aybaşı vaxtı qan axınmalara səbəb ola bilər, lakin bu sonsuzluğa səbəb olmur. Yəni hamiləliyin baş tutmasına maneçilik, heç bir maneçilik törətmir. Lakin qalxana bənzər vəz antikor pozitivliyi, yəni Hashimoto tiroiditi və qalxana bənzər vəzin hormonal çatışmazlığı sonsuzluğa səbəb ola bilir. Xəstə sonsuzluğa görə həkimə müraciət etdiyi zaman mütləq sadaladığı müayinələr içərisinə qalxana bənzər vəz hormonlarını da əlavə etməlidir. Əgər TSH 4-dən yüksəkdirsə, bu sonsuzluğa səbəb kimi, həmçinin antikor pozitivliyi varsa, bu sonsuzluğa səbəb kimi vurğulanmalıdır və xəstə mütləq olaraq müalicəyə başlamalıdır. Bu hormonal müalicə əsasında TSH 2.5-dən aşağı saxlanılmalıdır ki, hamiləlik olsun. Həmçinin TSH-ın yüksək olması, yəni aşkar hipotiroz varsa, hormonal çatışmazlıq varsa, TSH 10-dan yuxarıdırsa və yaxud da subklinik hipotiroz, yəni xəstədə heç bir şikayət yoxdur. Qalxana bənzər vəzin hormonal çatışmazlığına görə xəstənin heç bir şikayəti yoxdur. TSH 4 ilə 10 arasıdır, yəni 8 ilə 10 arasındadırsa, mütləq olaraq yenə hormonal müalicəyə başlanılmalıdır ki, xəstənin şikayətləri aradan qalxsın. Qalxana bənzər vəz hormonal çatışmazlığı zamanı qadınlarda, yəni menstrual pozğunluqlara rast gəlirik, yəni hər ay normal menstruasiya olmur qadınlar. Həmçinin bu qalxana bənzər vəzin antikor pozitivliyi, Hashimoto tiroiditi, antikorların yüksək olması da qadında sonsuzluğa gətirib çıxarda bilər. Həmçinin bu antikor pozitivliyi sonsuzluqla yanaşı hamiləliklər də bir çox problemlərə, yəni erkən doğuşlara, vaxtından əvvəl düşüklərə də səbəb ola bilir. Ona görə antikor pozitivliyi varsa, hormonal çatışmazlıq yoxdursa, biz mütləq olaraq hormonal müalicəyə başlamalıyıq. Venera xanım, mən istərdim, bax, verilişimiz sona çatmaq üzrədir. Kifayət qədər düşünürəm ki, bu problemə toxunduq və tamaşaçılarımıza çatan dərəcədə məlumat verdik. Bunun üçün sizə minnətdarım, həm öz adımdan, eləcə də bizi izləyən tamaşaçılarımız adından. Amma istərdim, verilişin sonunda biri var, xəstəliyi müalicə eləyəsən, hər hansı bir fərdi və yaxud fərdlər qrupunu müalicə eləyəsən. Bir də var ki, kütləvi bu problemlə məşğul olarsan ki, bu xəstəliklər, bu problemlər yaranmasın. Yəni, təbii ki, bunun üçün tövsiyə xarakterli məsləhətlərinizə ehtiyacı var bizi izləyən tamaşaçılarımızın. Nə deyə bilərdiniz tamaşaçılarımıza? Respublikamız endemik zona olduğuna görə mən bütün hamiləlik planlaşdıran qadınlara, eləcə də hamiləlik yenicə başa çatmış qadınlara məsləhətim odur ki, özlərində əgər qalxana bənzər vəz xəstəliklərinə şübhələnirlərsə, mütləq olaraq gələcəkdə qarşısını ala bilməyəcəyimiz problemlərin qarşısını vaxtında almaq üçün mütləq olaraq həkimə müraciət etsinlər. Qalxana bənzər vəzin hormonal müayinəsindən, həmçinin qalxana bənzər vəzin ultrasəs müayinəsindən keçsinlər. Venera xanım, tamaşaçılarımız adından, eləcə də öz adımdan sizə studiyamıza təşrif buyurduğunuza və bu cür maraqlı söhbətlərlə tamaşaçılarımızı məlumatlandırdığınıza görə minnətdarlığımı bildirirəm. Sağ. Çox sağ olun. Endokrin mərkəz endokrinoloji xəstəliklərin düzgün müayinə və müalicə aparıldığı ünvandır. Sağlamlığınızı peşəkarlara etibar edin. Sizin səhətinizin keşiyində duran həkimlər ən müasir tələblərə cavab verən aparatlarla diaqnoz qoyub xəstəliyi müalicə edir. Odur ki, endokrin mərkəzini seçin. Bax belə, hörmətli tamaşaçılar, sağlıq olsunun endokrinoloji xəstəliklərə həsr edilmiş bugünkü buraxılışı da bu cür sona çatdı.
Bugün də mövzu olaraq hamiləlik və zobu seçdik. Çünki hər şey həyat ana bətindən başlayır. Ana bətində uşağın əsası sağlam qoyulmalıdır ki, dünyaya gətirəcəyimiz uşaq da sağlam olsun və hər zaman valideynlərinin üzünü güldürsün. Ona görə də, hörmətli tamaşaçılarımız, çalışın, sağlam olasınız, sağlam düşünəsiniz, sağlam addımlar atasınız. Çünki məhz sizin bu cür düşünüb addım atmağınız dünyaya sağlam uşaq gətirməyə səbəb ola bilər. Sağ olun, sağlıqla qalın. İnşallah gələn həftə görüşəyiniz.